Bizim bir keçmiş tələbəmiz var, bizim artıq işləyir. Hamının Balam. sevimlisi olub qısa müddətdə. Bu özü də istəyim. Günə müəllimə bir naxışı var ki, Günə müəllimə mənim fikrimcədir, bilmirəm səhv deyirəm yoxsa yox. 3-4 ayın içində partlatdı da belə deyim də sizə. Bəli, bəli. Sevimlərin sevimlisi oldu. Kamildə də həqiqətən 3-4 dərsdən sonra artıq hamı Kamili Master Akademiyanın bir siması bildi. Təşəkkür edirəm Kamil sizə də o naxışdan olduğunuza görə. Buyurun. Allah razı olsun. Mən təşəkkürümü bildirirəm. Bir daha müəllimə təbrik edirəm. Çox sağ olun. Allah sizi bizim başımızın üstünə əksik eləməsin. Sizlər də mənim yanımdan, mənim Allah dövrəmdən sizə can əksik sağlığı eləməsin. versin. Yəni söz yoxdur da müəllimə deməyə. Nə qədər yaxşı arzu var, biz arzu edirik müəllimə. Mən də onu deyim ki, həqiqətən də məni deyəsən İlahə xanım məni bu proyektə dəvət eləyirdi. Yox, O İlahə xanımdan yazmışdı. qabaq. Mən İlahə xanıma Rusiyadaydım. İlahə xanımın nömrəsini verdim ki, Günə xanımla danış. Hə, yəni ki, Sizin nömrənizi hansısa bir xanım hə. yazmışdı mənə və Sevərək yazmışdır amma. hə, həqiqətən də, yəni biraz çəkdi mənim gəlməyim, Hə, tərəddüd yox, hə, eləməyim, yox, hə. alınmamağı. Amma nə yaxşı ki, mən də Master Cezi Akademiyasına gəlmişəm, Cərulların Akademiyasına gəlmişəm. Təşəkkür Yəni edirəm. mənə xoşdur. Həqiqətən mən tələbələrimi sevirəm, fərq etmir yaşından, kimliyindən, cinsindən, yəni qadın, kişi, oğlan, hamısı mənim üçün əzizdir, sevimlidir. Yəni yenə də bizə qoşula bilərsiniz. Təşəkkür.